Rusiyada daha bir Tacikistan vətəndaşı terror aktı ilə əlaqədar fəaliyyətə görə saxlanılıb. Bu barədə Rusiyanın K idarəsi məlumat yayıb. Xəbərə görə Sankt-Peterburq şəhərində yaşayan Tacikistan vətəndaşı sosial şəbəkələrdə Krokus terroru ilə bağlı paylaşımların rəy bölməsində terroru dəstəkləyən fikirlər yazıb. Bundan əlaqədar Tacikistan vətəndaşı terrora bəraət maddəsi üzrə məsuliyyətə cəlb edilib. Onu 7 ilə qədər həbs gözləyir.